Sevinç Alpman, adım Sevinç Alpman'dı. Leyla'nın anasıyam mən. Yəni plastik əməliyyatda dünyasını dəyişən. Bəli, plastik əməliyyatda dünyasını dəyişən. Sevinç Orucunun. Leyla Orucunun anasıyam. Anası Sevinç Alpman. Hansı media istismarı əsas məqsəd? Əsas məqsəd odur ki, mən narazıyam. Mənim qızımın ölümünə düzgün qərar verilmir. Mən onunla narazıyam. Çünki mənim qızım, mən belə fikirləşirəm ki, onun ölüm səbəbi piyemboliyası deyildir. Ona qan vurulubdur. O qandan qızın ölümünə səbəb olmuşdu. Bir də ki, ora mərkəzi klinik xəstəxanadan başqa ixtisas həkimləri cəlb edilməmişdi. Onlar öz işlərini ört-basdır etmək üçün mənim qızımı orada saxlamışdılar. Hətta əməliyyatdan əvvəl də, əməliyyatdan sonra da mənə məlumat verilməmişdi. Mənim təkidimdən sonra, mən gördüm ki, qızım saat 8-9 radələridir, telefonla zəng eləyirəm, qız mənə cavab vermir və hətta cavab vermədiyi halda görür, cavab vermir. Mən düşündüm ki, yəqin ki, indi bir az sonra zəng eləyər. 4 saat keçdikdən sonra artıq qızım əməliyyat olmuşdu, iyun ayının 23-də onlar isə mənə məlumat verdilər. İyun ayının 24-ü gecə saat 1 radələrində mənə məlumat verdilər. Mən də xəstəxanaya getdim. Hətta o anesteziolog Pərviz var. Pərviz Əhmədov. O mənə dedi ki, xanım istəyirsiniz, səhər gəlin. Əməliyyat vaxtı olan anesteziologdur? Bəli, bəli, əməliyyat vaxtı olan o cəlb eləyir. O Instagramında sildi qızımın, mən telefonunu araşdırma eləmişəm, öz yazışmalarını da silib və əngəlləyib. Allaha dua elədim ki, əngəlləmiş olmasın. Özü telefon orada qalıb əməliyyat zamanı. Paramparça etdilər mənim uşağımı. Biri çantasını gətirir, bir medsestra ayaqqabısını gətirir, biri Pərviz isə telefonlarını gətirdi mənə verdi. Zəfəran klinikasında. Bəli, Zəfəran klinikasında olub. Mən o Pərviz Əhmədovun araşdırılmasını tələb eləyirəm. Yəni media da araşdırsın. Orqanlarda araşdırsın, Siruzun da, Pərvizin də, ikisinin də. Siruz isə mənim araşdırmalarıma görə o İranda, Kərəşdə onun müayinəhanəsi varmış. Müayinəhanədə onun adı orada keçir. O, heç cərrah da deyilmiş. Mən xahiş edirəm ki, Azərbaycan Media İnstitutu ona diplom vermiş deyirlər. Məndə olan məlumata görə ixtisas artırıb, diplom İxtisas artırma alıbdır. Bu ixtisas artırma ilə burada cərrah olmayan bir adam gəlib plastik əməliyyat edə bilərmi yəni? Hətta məndə olan məlumatlara görə o burada Azərbaycanda cinsi dəyişikliklər edirmiş, səs tellərinin dəyişikliklərini edirmiş. Nə qədər doğru olduğunu bilmirəm, araşdırılmasını istəyirəm. Səhiyyə Nazirimizdən tələb eləyirəm. Bu İranlı həkimin burada hansısa bu səsləndirdiyiniz qeyri-qanunlu əməliyyatların keçirilməsi ilə bağlı və bu əməliyyatların hansı klinikada keçirilməsi ilə bağlı sizdə məlumat var? Bəli, məndə məlumat var ki, o Xətai Estetik klinikasında çalışıb, Nord klinikasında çalışıb, Milano Hospitalda, hətta Milano Hospitalda çalışdığı yerdə orada Rafiq Dəmirçalov deyilən bir həkim var, plastik cərrahdır bu da. Bu həkim şəxsən onu özü qovub oradan. Yəni, onun dediyinə görə o özü qovub oradan, orada vergidən yayınmalar edirmiş. Hətta məndə olan məlumata görə bu adam daha əvvəldə hansısa bir insanın ölümünə səbəb olmuşdur və onun nəticəsində Azərbaycanı tərk etmiş və başqa ölkədə bir müddət qaldıqdan sonra yenidən Azərbaycana işləmək üçün qayıtmışdır. Çünki bu burada Azərbaycanda Nord klinikasında çalışdığı zaman könül adında saç başa tük əkirmiş. O ad altında belə əməliyyatlara girilmiş və o xanımla evlənib, o xanımın da ləqəbi Koşa deyilə bir xanımdır. Onunla evli olduğuna görə Azərbaycanda da devlet miqrasiya orqanları, yəni iş evli olduğuna görə burada ona işləmə imkanı yaratmışdılar. Yəni ki, başqa qanun vericilikdə nə olduğunu bilmirəm. Səhiyyə Nazirliyinin açıqlaması nə olur? Səhiyyə Nazirliyinin açıqlaması hələ yoxdur. Mənim əlimdə mənə heç kimsə Səhiyyə Nazirliyinin açıqlamasını verməyibdir. Sadəcə müstəntiqlə əlaqəm olubdur. Müstəntiq mənə deyib ki, sizin həkimlər özlərini təmizə çıxartdılar.
bax belə bir mənə cavab gəldi ki, mən sizə məktubla yollamışam, sizin əlinizə gedəcək. Bunu yaxın müddət keçməsinə baxmayaraq Səhiyyə Nazirliyi rəsmi olaraq mənim əlimdə heç bir açıqlama yoxdur, amma mən müraciət eləmişəm. Cənab Səhiyyə Nazirimizlə görüş istəmişəm. İnşallah mənim görüşümü qəbul eləyər. Yəni bir Azərbaycan xanımı kimi, bir ana kimi, yəni ürəyim ciyəri yanmış bir ana kimi xahiş edirəm Səhiyyə Nazirimizdən, Mehriban xanımımızdan, birinci xanımımız Mehriban xanımdan, prezidentimizdən rica edirəm mənim işimə düzgün baxılmasına qərar versinlər. Məni atmasınlar bir kənara. Xahiş edirəm mən. Həkimlə və yaxud da həkimlə hər hansı bir yaxınları ilə sizin görüşünə, bu məsələyə bir aydınlıq gətirmək yönündə söhbətə zorundayım. İlk gün, yəni o qızımın ölüm xəbərini verdilər orada mənə. Hətta Leyladan 2000 manat pul alınmışdı. O 2000 manatı həmən o dəqiqə qızım, hətta o xəstəxanada ölmüş vəziyyətdə mənə otaqda 2000 manatı mənə verdilər. Kim? Mən orada oranın direkt müdürü. Yəni baş həkimi. Firdovsi. Bəli, baş həkimi. Firdovsi bəydən, yəni mən başa düşə bilmirəm. Mənim qızım əməliyyatdan sonra halı pisləşibsə əgər, nəyə görə özü mənim qızıma qan verir orada, məni çağırmırlar ora. Məni, bilirsiniz, nə zaman çağırırlar? Mənim qızım artıq ölmüşdü. O zaman məni çağırdılar ora. Artıq heç bir şey eləyəcək bir ümid qalmamışdı. Mənim tələbim o idi ki, mən ora... Onlar gizli saxlamasaydılar, kəşkə ora mərkəzi klinikanı, bir qrup tökərdilər ora, bütün həkimləri yığardılar ora, bəlkə həyatını xilas etmək olardı. Həkim mediada gedən müsahibələrindən belə gördüm ki, həkim deyir ki, vəziyyətə ağırlaşır, mən dəvət edərdər, mən gəldim ki, bir nə qədər sağlıqdır, nə deyib, əmək edib. O həkim, mən həkimi bilirsiniz, ayın 23-də mənim qızım əməliyyatı olubdu. 24-ü gecə, 24-ü səhərə yaxın saat 10-da, səhər saat 10-da həkim hələ işə gəlirdi. Əynində ağ şalvarını geyinib və o məni gördü, yanında da xanımı, Koşa deyilən xanımı ilə bərabər gəlirdi. Hətta o mənlə bərabər liftlə qalxmağa qorxdu, mən elə hiss elədim. O, yox, Koçqani. Siruz Koçqani, xanımı mənimlə liftlə bərabər yuxarıya qalxdıq. O özü bizlə qalxmağa cəsarət tapa bilmədi və pilləkənlərlə qalxdı. Siz müstəqillə yəqin ki, izahat vermişsiniz də? Mən izahat, bəli. İlk dəfə mənlə bir kərə izahat. Siz tanımışsınız da? Bəli, bəli. Hüquqi varis kimi tanımışsınız, şikayətə bildirmişsiniz ki, həkimin səhlənkarlığı üzrünə. Bəli. İstintaq mənə keçən günlərdə mən müstəntiqin yanında oldum. Müstəntiq mənə dedi ki, məktub göndərmişik. Həkimlər də özlərini haqlı çıxartdı. Bax, belə dedi. Həkimlər də özlərini. Dedim, bu necə olur? Dedi ki, o mənə məhkəmə ekspertiza, anatomiya. Bəli, orada ədalət var, müdür. Ceyhun doktor Leylanın ilk tip ekspertizasını eləyib, o pi embaliyası deyərək diaqnozu qoyubdur. Amma mən onun qoyduğu diaqnozla narazıyam, tamamilə narazıyam. Çünki mənim qızım fərqli başqa bir şeydən, həkimin başqa bir səhvindən ölübdür. Mənə çünki orada ilk dəfə gələndə anesteziolog Pərviz dedi ki, buna qan vurandan sonra bu qız belə oldu. Belə dedi. Mən onlardan, müstəntiqdən tələb elədim ki, mənə video diski göstərsinlər. Hər bir əməliyyatda video disk olur. Mən bilmək istəyirdim, mənim uşağım ayıldı mı? Narkozdan ayıldı mı? O narkozdan da ayılmayıb. Narkozxanənin ifadəsindən tanış olmuşsunuz siz? Xeyr, onu da mənlə tanış eləməyiblər. Hətta mən üzləşdirilməmizi də istədim. Ümumiyyətlə, İngilizcə üzlə istəyir. Mən, hətta orada mənə, reanimasiya həkimi mənə dedi ki, orada qızıma baxan reanimasiya həkimi dedi ki, xanım dedi, bunun hamısı Qoçqani ilə Pərvizin günahıdır. Pərviz Əhmədovun, anesteziolog Pərvizin günahıdır. Onlar bu qızı bugünə gətirdilər. Tələbim odur ki, mənim Leyla balam öldürdülər. Bundan sonra, yəni Leyla kimi qızlarımız, Fatimələrimiz, Zəhralarımız, Ömərimiz, Osmanımız belə həkimlərin əlinə düşüb həyatları məhv olmasın. Azərbaycan telekanallarında belə həkimləri reklam eləyirlər. Mən hətta
İran səfirliyində oldum. Orada işləyən bir insan mənə o qədər ürəyi yandı və mənə dedi ki, xanım, sizin öz telekanallarınız külli miqdarda bu həkimlərdən pul alır və onların həkimlik dərəcəsi olub-olmadığına fikir vermədən belə onları reklam edirlər. Xahiş edirəm, gələcəkdə belə hadisələrə yol verilməməsi üçün ölçü götürərdiniz. Mənim axırıncı sözüm odur ki, Prezidentimiz İlham Əliyevdən, birinci xanımız Mehriban Əliyevadan, Zakir Qaralovdan, baş prokurorumuz Zakir Qaralovdan, Daxil İşlər Nazirimiz Ramil Usubovdan, Səhiyyə Nazirimiz Oktay Şirəliyevdən xahiş edirəm, mənim işimə diqqətlə baxılması haqqında qərar versinlər. Mənim sağlam balamı, Leyla balamı, sağlam balamı öz ayağı ilə inandığı, güvəndiyi həkimlərə getmiş və öz həyatını orada həkimlər tərəfindən məhv edilmişdir. Xahiş edirəm sizdən artıq dərəcədə mənə öz köməyinizi göstərərsiniz.